Masallıda suvarma mövsümü geride kaldı. Suvarma suyunun arazilere maniyesiz verilmesi için rayon arazisinde görülen işler öz bəhrəsini verib. Masallı rayonunda 10.130 hektar əkin sahəsi, Viləşçay su anbarı istismar dairəsinin balansında olan Viləşçay su anbarı, Babasər kiçik su anbarı, 37 kiçik su tutar və 67 subartizyan quyuları ilə suvarma suyu ilə təmin olunub. 9.892 hektar ərazilərə suvarma suyu birbaşa Viləşçay su anbarı vasitəsilə verilib. Bu illəri şükürlər olsun ki, suvarma mövsümündə kifayət qədər suyumuzun olduğundan rayon ərazisində heç bir çətinlik olmadı. Suvarma suyunun layiqincə, yəni kifayət qədər artılaması isə demək olar ki, əhaliyə verildi. Əhali heç bir narazılıqlar olmadı suvarma suyunun verilməsində. Hal-hazırda rayonun Qarğalıq, Xırmandalı, Həsənli, Təklə, Şıxlar, 7 Oymaq, Qızılağac kəndlərindəki kanallarda, eləcə də Bədalan, Boradigah və Viləş çaylarında lildən təmizlənmə işləri həyata keçirilir. Viləşçay su anbarında bu iki il ərzində bugünkü günə qədər 500 min kub metr kanallarda, 200 min kub metr çaylarda lildən təmizlənmə işləri aparılmışdır. Gördüyünüz bu ərazilərdə bu boru xətti uzun illərdir ki, yəni 80-ci illərdən bəri çəkilmiş qapalı şəbəkədir. Bu xəttin üzərində 300 hektardan artıq əkin sahəsi suvarma suyu ilə təmin olunur. Bu boru xətti öz müddətin başa vurduğu üçün yenisi ilə əvəz olunur. Əkin sahələrinin vaxtı-vaxtında suvarılması nəticəsində fermerlər sahələrdən yüksək məhsuldarlıq əldə edirlər. Uzun illərdir bizim bu kanallar qazılmışdı, amma uzun illərdən bir günü bugünə qədər lillərlə və torpaq çöküntüləri ilə tamam çorlanmışdı. Şükürlər olsun ki, və biz razıyıq, təşəkkürümüzü bildirir ki, həm kəndin suvarma suat sistemi və seldən müdafiə, seldən qorunmaq üçün bugünləri bu gözəl işləri burada görüblər və kanallarımız lildən təmizlənilir. Qeyd edək ki, Masallıda sel daşqın hadisələrinin baş verməməsi üçün öncədən qabaqlayıcı tədbirlər də görülüb. Su ötürücü kanallarda lildən təmizlənmə işləri aparılıb, su buraxıcı qurğular təmir edilib.